Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanalı izləyicilərim. Bugün Sabşeron Masazır qəsəbəsində avtobus dayanacağının cəmi 200-250 metr aralıqda yerləşən belə bir gözəl həyət evimizlə tanış edirəm sizi. Qeyd edim ki, evimizin həyətinə rahatlıqla bir maşın daxil ola bilər. Evimizin sənədi birbaşa çıxarışdır, yəni notarial qaydada alqı-satqıya gedən sənədimiz var. Evimizin istedilməsi kombi sistemidir. Baxın, kombi xatı burada qoyulacaq. Su xatını göstərim sizə. Çəkilib tam hazır. Həyətimizin tam eti vurulub. Kommunalları qaz, su, işıq. Mərkəzi kanalizasiya sistemidir. Evimizə belə xarici görünüşdən baxanda, yəni sanki elə bir aura verir ki, kürsü yoxdur. Amma həyət yol səviyyəsinə qalxdığı üçün belə görünür. Baxın, zirzəmi hissəsini açım. Baxın. 5 daş kürsü üzərindədir. Qoşa daşla tikilibdir. Hündür ərazidə yerləşir. Heç bir nəmişliyi yoxdur. Evimizin bu yan hissəsini göstərim sizə. Giriş qapısından içəri daxil olduqda. Baxın, belə bir pilləkənlə. Sağda bizi qarşılayır. Belə geniş bir gözəl mətbəximiz. Mətbəxin pəncərəsi birbaşa evin ön hissəsinə baxır. İstidilməsi kombi sistemidir. Yataq otağını göstərim sizə, baxın. Belə bir işıqlı, gözəl yataq otağı və çox geniş bir qonaq otağı. Baxın, qonaq otağı belə gözəl gizli işıqlarla işlənilir və sonda olaraq sanitar qovşaq ki, tam hazır. Evimiz Abşeron rayonu Masazır qəsəbəsində avtobus dayanacağından cəmi 250 metr aralıqda yerləşir. Tam sənədi qaydasında 36.500 manatla təklif olunur. Təbii ki, real alıcılarımıza endirim olunacaq. Qeyd edim ki, ətrafı məlumat üçün 070 330 90 nömrəmlə əlaqə saxlaya bilərsiniz.